Salam dostlar, kanalımıza hoş geldiniz. Hayat yoldaşı ile istirahatda olan Sevda, gizli çekilişlere göre bizi tutacaklar. Müğənni Sevda Yahyayeva yeniden hayat yoldaşı Zakir Bayramovla istirahata yollanıb. Haber verir ki, cütlük bu dəfə dincəlmək için qonşu Türkiyəni seçib. Onlar İstanbul'un mərkəzində yerleşen Dolma Bağça Sarayını karış-karış gəziblər. Tarixi məkanda çəkilişlər edən Sevda görüntüləri sosial şəbəkə hesabından paylaşıb. Bu videoya axırda bu gizli çəkilişlərə görə bizi tutacaklar sözlərini əlavə edib. İfaçının səyahətindən lentə alınan bütün videolar və fotoları izləyicilər tərəfindən bəyənilərək maraqla qarşılanıb. Qeyd edək ki, tez-tez xaricdə istirahətə yollanan Sevda və Zakir cütlüyü bir müddət əvvəl Şirlyankadan qayıdıb. Yahyayevanın sözlərinə görə, onun həkim həyat yoldaşı bugünə qədər dünyanın 105 ölkəsini gəzib.